23. əsr kanalında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Tarixi günlər yaşayırıq. İllərdir həsrətində olduğumuz torpaqlarımıza qayıtmaq üçün həll edici döyüşlər gedir. Ordumuz düşmənə sarsıdıcı zərbələr indirir. Və ilk şad xəbərləri şəxsən Ali Baş Komandan özü efirdə elan etdi. Qarabağ təkcə torpaq deyil, ərazi deyil, həm də milli kimlikdir. Tariximiz və yaddaşımızdır. Biz kim olduğumuzu dövlətlər fəth edən, əcdadlarımızı xatırlamaq və onlara qayıtmaq üçün Qarabağa qayıtmalıyıq. Bugün şanlı ordumuz rəsmən bu prosesə başlayıb. Hərbiçilərimiz düşmənə sarsıdıcı zərbələr indirir. Təsəvvür edin, Azərbaycanın rayonlarından insanlar cəbhəyə axışır, ermənilər isə cəbhədən qaçır. Çünki o torpaqların sahibinin onu geri almağa gəldiyini dərk edirlər. Biz bizim olanı almağa gəlirik. Təbii, şəhidlərimiz, qazilərimiz olacaq. Müharibənin qaçılmaz qanunudur. Mühim olan torpaqlarımdan düşmən ayağını bir dəfəlik kəsməkdir. Bugün biz şəhid olmasaq, sabah erməni övladlarımızı şəhid edəcək. Bu baxımdan ordumuz hazırda müqəddəs bir vəzifəni icra edərək, həm keçmişimizi, həm də gələcəyimizi xilas edir. Ən önəmli məqam da xalq olaraq ruh yüksəkliyi içində olmağımızdır. General Polad Həşimov. Ruhun şaddır, cənab general. Ruhun sevinsin. Cənab general, o böyük günə az qalıb Şuşaya bayrağımızı sancacağımız ana. Azərbaycanlı analar, atalar hər zaman mərd, igid və qəhrəman oğullar böyüdü. Biz bunu hər zaman görmüşük, hiss etmişik. Bu xalq Polad kimi, mübariz kimi, pəncəli kimi və saymaqla bitməyən oğullarımızı heç vaxt unutmayacaq. Biz onların ruhları qarşısında və ailə üzvləri qarşısında baş əyirik. Belə igidliyi ilə seçilən qəhrəmanlarımızdan biri də Dövlətzadə Cəbrail Dövlətoğludur. Özün əsl mənasında bu cür hadisələr ancaq filmlərdə olur. Cəbrail ermənilərin başına elə bir oyun açıb ki, indi mən sizə bu mövzu ilə bağlı danışacağım. 2001-ci il təvəllüdlü şəhidimiz Cəbrail ondan artıq müxtəlif rütbəli yüksək vəzifəli şəxsi heyətlə düşmənə tərəf irəliyən yeganə əskər idi. Düşmənlə üzbəyüz çıxdıqlarında erməni polkovnik və generalları ilə əlbəyaxa belə döyüşüb. İki erməni polkovnikini boğaraq öldürüb. Yanındakı zabitlərə, geri qaydın, sizin ailə övladınız var, yetim qalmasınlar deyərək, arxaya qayıtmalarını tələb edib. Beləcə şəhid olan Cəbrail, prezidentin əmri ilə şəhid general-mayor Polad Həşimovun yanında dəfn edilib və şəhidimizə milli qəhrəman adı veriləcək. Bu videomuzun da sonuna gəldik. Allah ordumuza zəfər nəsib eləsin. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirik, dəyərli izləyicilərimiz. İnşallah qələbə ordumuzundur.